20-ci əsrin sonlarında müstəqil dövlətçilik yoluna qədəm qoyan Azərbaycan bütün dövlətlər və xalqlar ilə sülh, dostluq və əməkdaşlıq şəraitində yaşamaq, dünya birliyi ilə sıx inteqrasiya xətti tutduğunu bəyan edib. Bu istiqamətdə 1992-ci il martın 2-sində BMT Baş Məclisinin 46-cı sessiyasında Azərbaycanın Birləşmiş Millətlər Təşkilatına üzv olması ölkəmizin tarixində mühüm hadisələrdən biri kimi dəyərləndirilir. İkinci Dünya Müharibəsindən sonra yaranan və dövrün nüfuzlu təşkilatı olan Birləşmiş Millətlər Təşkilatı çərçivəsində çoxtərəfli əməkdaşlıq Azərbaycana nisbətən qısa müddətdə beynəlxalq aləmdə öz mövqelərini möhkəmləndirməyə, istər üzv dövlətlər, istərsə də təşkilatın özü ilə sıx əlaqələr yaratmağa imkan verdi. Azərbaycan müstəqillik tarixində ilk dəfə bu ali qurumun üzvü kimi beynəlxalq gündəlikdə duran ən aktual məsələlər üzrə müxtəlif səviyyələrdə müzakirələrin aparılmasının və qərarların qəbul edilməsinin bilavasitə iştirakçısı oldu. Azərbaycanın Birləşmiş Millətlər Təşkilatına üzvlüyünün 30-cu il dönümüdür. Bu çox əlamətdar hadisədir. Son bir neçə onilliklər ərzində bizim əməkdaşlığımız çox möhkəmlənib və ənənəvi yardıma əsaslanan əməkdaşlıqdan tərəfdaşlığa əsaslanan əməkdaşlığa çevrilib. Zəngin multikulturalizm və dini tolerantlıq ənənələrinə malik Azərbaycan son illərdə bir sıra yüksək səviyyəli tədbirlərə ev sahibliyi etməklə müxtəlif millətlər və xalqlar arasında mədəniyyətlərarası dialoqun və anlaşmanın genişləndirilməsi rolunu öz üzərinə götürüb. Eyni zamanda Respublikamız bu platformadan beynəlxalq ictimaiyyətin diqqətini Ermənistan-Azərbaycan münaqişəsinə cəlb edə bildi. BMT Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması istiqamətində bilirsiniz ki, 4 qətnamə qəbul etmişdi və təəssüflər olsun ki, illər ərzində bu qətnamələr yerinə yetirilmirdi. Azərbaycan hərbi və siyasi yolla, eyni zamanda beynəlxalq hüququn bütün norma və prinsiplərinə riayət etməklə bu 4 qətnaməni özü icra etmiş oldu. Bugün artıq Azərbaycanın qəbul etdirilmiş olduğu reallıq həm regional təşkilatlar, həm beynəlxalq təşkilatlar istərsə də dünyanın aparıcı aktorları tərəfindən birmənalı olaraq qəbul olunur. Aparılan düzgün xarici siyasət nəticəsində Azərbaycan bu mötəbər qurumda söz sahibi olan dövlətə çevrilib. 2011-ci ilin oktyabrında keçirilən seçkilərdə 2012-2013-cü illər üçün BMT Təhlükəsizlik Şurasının qeyri-daimi üzvlüyünə Şərqi Avropa dövlətləri qrupundan namizədliyini irəli sürən Azərbaycanın 155 səs toplaması, Cənubi Qafqaz və Mərkəzi Asiya regionunda BMT Təhlükəsizlik Şurasının üzvü seçilən ilk ölkə kimi tarixə düşməsi də bunu bir daha təsdiqləyir. BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv qəbul olunması Azərbaycanın diplomatiya tarixində əldə edilmiş ən böyük nailiyyətlərdən biri olmaqla yanaşı, həm də ölkəmizin beynəlxalq aləmdə artan nüfuzunun göstəricisi kimi qiymətləndirilir. BMT ilə İslam Əməkdaşlıq Təşkilatı, eləcə də Türk Dövlətləri Təşkilatı arasında münasibətlərin daha da yaxınlaşmasına məhz Azərbaycanın təşəbbüsü ilə nail olunmuşdur. BMT-nin üzvü kimi Azərbaycan daha çox bütün dünyada sülhün, təhlükəsizliyin və beynəlxalq hüququn fundamental prinsiplərin qorunması prizmasından çıxış edir. Azərbaycanın BMT çərçivəsində görülən işlərə verdiyi töhfələr sırasında onun qlobal səviyyədə terrorizmlə və COVID-19-a qarşı aparılan mübarizədə fəal şəkildə iştirakı xüsusilə qeyd edilməlidir. Bu istiqamətdə ölkəmizin təşəbbüsü ilə BMT-nin xüsusi sessiyasının çağırılması, təşkilatda Azərbaycanın təşəbbüskarı olduğu COVID-19 əleyhinə peyvəndlərə bərabər məqbul qiymətə, vaxtında və universal əlçatanlığın təmin edilməsi adlı qətnamə layihəsinin qəbulu ölkəmizin bu təşkilatdakı nüfuzundan xəbər verir. Pərvin Muradzadə, Ülker Əliyeva, Əli Əkbər Baxışıyev, ATV Xəbər.